Amma nə olsun, rus da olsa Bakıdan et də. Özü də vəkil. Qudurmusan? Ona demişsən ki, mən onu öldürmək istəmişəm. Bura bax. İndi qızım bura gələcək. Ona deyəcəksən ki, yalan demişəm. Belə şey olmayıb. Yoxsa sənin yerimi çıxardırım. Mamam, sən mənə deyirdin, atam məni öldürmək istəyib. Fazil dayı deyir, elə şey olmayıb. Mən də sənə inanım, yoxsa Fazil dayı? Tünzara xanım, bu qızın adını kim qoyub? Sən necə adamsan? Sən mənə öz qızına yalan danışmışsan. Atam haqqında dedilən hamısı yalandır. Atam öz anasının adını mənə qoyub, sənsə mənə desə atam məni öldürmək istəyib. Bəlkə sən özünə elə məni öldürmək istəmirsən. Sən yalancısan. Sən həyatı boyu yalan danışmışsan. Xanım sənə o qədər yaxşılıq eləyib, amma sən ona da yalan danışmışsan. Şəbnəm, qızım, mənə qızım demə. Sən öz qızını öldürdün. Sən özün öz qızımı öldürdün. Sənə nifrət eləyirəm. Qızını oğurlayacaq. Evini yandıracaq. Atan günlərlə evə gəlmirdi, qızım. O heç vaxt bizi fikirləşməyib. Yalan deyirsən! Sən nə deyirsən, sən şey yalan deyirsən! Mən sənə inanmıram, eşitmək istəmirəm, sən çıx, get! Alo, Adil. Təcili evə gəl. Nə olub? Yenə ailəm deyib bir-birinə. Nə olub, olmaz. Anam, sənin mənə dediyini bildi. Bəhramı. Nə? Mən ona sənə dedim. Niyə bildi anam? Niyə dedin? Məcbur oldum, Adil. Xuraman kitabxanaya gəlmişdi. Onu öldürməkdən başqa çarəmiz yoxdur. Zəhərləyəcəm. Nə? Zəhəri necə verəcəksən ona? Yeməyini qatacağım. Gedim ona yalvar yaxar eləyəcəm ki, gəl barışaq. Məni döysə də, söysə də yanında qalacağım. Sonra yeməyini töküb zəhəri o alçağı öldürəcəm. Sən nə danışırsan? Üstəmlə görüşdüm. Tələb elədim ki, Kamilin işinə yenidən baxsınlar. Mən bilirəm, Kamili Bəhram öldürüb. Sən bilirsən, eləmsən? Gedib demsən, Bəhramdan şübhələnirəm. Gedib demsən, Adil deyil. Hə! Oyunu almasan da mən bilirəm. Mən çoxdan bilirdim. Hiss eləmişdim. Nə hiss eləmişdin ana? Sən nəyi bilirdin? Sən bilirsən, eləmsən? Zəng elər üstəmə. Denən səhv bilmişəm. Səhər gəlib ərzəmi geri götürəcəm. Yox! Mən Kamilin qanını yerdə qoymayacam. Mən bilirəm. Kamili Bəhram öldürüb. Bəsdə ana. Bilmədiyini danışma. Sənin xəbərin var Bəhram, bilsən nə olacaq? Bəsdi məni Bəhramdan qorxutdun. Bəsdi! Mən o alçaldan az çəkməmişəm. Gərək o toğlunu vaxtında öldürəydim. Gərək orağı onun qarnına soxaydım, ayağına yox. İndi sən gəlib mənim qarşımda durub Bəhramı qoruyursan. Xəbərin var, o it oğlu bizdə nələr çəkdirib. Xəbərin var, yoxdur. Olsaydı, indi qarşıma çıxıb belə boş-boş danışmazdım. Hünərin var, get sən də nə bilirsən hamısını etiraf elə. Haradan bilirsən polisə de. Qoy o it oğlunun işini artırsınlar, buraxmasınlar. Onu buraxmazlar. Amma oğlumu da tutacaqlar. Sən onda sakitləşib oturarsan yerində. Thank you.
öldürəcəm. İkimizi də öldürəcəm. Görəcəksən, səni də, səni də. İkimizi də öldürəcəm. Nə əziyyət çəkirdiniz? Mən özüm onların cavabını verirdim. Bilirəm. Amma mən xanımlara qarşı belə əclaflıqları görəndə dözə bilmirəm. İstəyirəm bir ikisini də mən vurum. Əlinizdə yaman yaralanıb. Narahat olmayın, boş şeydir. Heç boş şey oxşamır. Götürün əlinizi bağlayın. Sağ olun. Qanı kəssin. Sağ olun, çox sağ olun. Verin, mən bağlayayım. Yox, narahat olmayın, özüm bağlayaram. Verin, verin, bağlayaram özüm. Sizi də yaman incitdilər. Gərək buranın sahibi belə adamları bura buraxmasın. Onlar hardan bilsinlər ki? Bura gələndə əməlli başlı adam kimi gəlirlər, amma birazdan içirlər, ağıllarını itirirlər. Nə istəyirdilər? Siz onları tanıyırdınız? Hardan tanıyacağım ki? Nə bilim, harana varalarıdır. Əlinizi mütləq həkimə göstərin. Çox qanayır. Narahat olmayın. Bundan ölmərəm. Yenə də çox sağ olun. Təşəkkür edirəm sizə. Sağ olun. Afşan! Stolların üçünün də hesabını çıxarsın. Buyurun. Sağ olun, həkim. Əleyküm salam, xoş gəlmişsiniz. Necəsiniz? Salam, xoş gəlmişsiniz. Əyləşin. Narahat eləmədim ki, həkim. Xeyr. Düz nə qalsın, mən sizi sabaha gözləyirdim. Özünüz bilirsiniz də, bu çox ağır işdir. Hə, bilirəm. Arxivi açmaq elə də asan iş deyil. Elədir. Bu dəqiqə soruşuram, görüm siyahı hazırdır. Nailə qızım, o sənə siyahı tapışırmışdım ha. Əgər o hazırdırsa, götür gəl yanıma. Hə, yaxşı. Oldu bu. Deyəsən, hazırdır, hə? Hazırdır, hə. Cavad elə həkim olub ki, onun əlinin altında təsadüfən xəstə ölərdi. İndi özünüz görəcəksiniz, siyahı çox kiçik olacaq. Yaxşı, onda mənim sizə bir iki sualım olacaq. Buyur. O vaxt atamın xəstələrinin yaxınlarından biri ilə atamın mübahisəsi olmamışdı ki, bəlkə xatırlayasınız. Olmayıbdır, sən yalan olar. Laps deyirsən ki, Hipokratın özü ol, xəstə yaxınların əsəbləri gərgirləşəndə qarşısında durmaq çətin olur. Onlar da qınanmalı deyil axı. Onların xəstəsi var, ağır vəziyyətdə, ölüm ayağındadırlar. O nicatı bizdən istəyir, biz ona kömək eləməliyik. Yenə gedib həkimə yalvaracağım ata. Ayaqlarına düşəcəm. Deyəcəm sənə əməliyyat eləsin. Evimizi satıb pulunu verərik. Sonra mən işləyib qaytararım. Hər şeyimiz olar. Tək sən sağal ata. Ölmə ata. Ölmə. Görürsən ki, belə şeylər çox ağır olur. Ona görə də belə hallarda çox vaxt biz susuruq. Bəs sizcə atamın ölüm səbəbi hansısa xəstənin yaxının işi ola bilər? Allah, nə deyim, iş ola bilər deyəndə ki, istəyirəm deyəm, yox.
Cavad həkimlə kimin nə işi? Amma məsələ burasındadır ki, məni bir dəfə əməlli başlı xəstəxanalıq elədilər. Dedilər, get gör, ağır çəkmək necə olur? Hamı eyni ağılda deyil axı. Hamı eyni cürə fikirləşmir axı. Hələ bir cürə fikirləşir. O da ki, demək mümkün deyil. İndi hansı həkim istəyər ki, onun xəstəsi sağalmaz? Hər bir həkim istəyər ki, onun xəstəsi tez sağalsın. Həkim nə qədər çox xəstəsi sağalsa, onun nüfuzu da belə qədər atar. Gəl. Gəl, qızım, gəl. Gələ bilərsən onu. Mən sizə dedim də, siyahı elə də uzun olmayacaq. 5 nəfər. Buyur bax. Taş xanım, mən sizə xəstəxanada dedim axı, imkanım çatmır. Qurbanım, qapınızdan əkəliniz olaraq, qulunuz olaraq, Kamilə əməliyyat eləyirəm ölməz. Ay xanım, niyə başa düşmək istəmirsiniz? Əməliyyat havayıdır bəyə, hələ donor tapılmalıdır. Bilirsiniz nə qədər pul eləyir, hardan alın? Həkim. Mən işləyib qaytararam. Siz atamı sağalın. Nə olar həkim? Yalvarıram sizə. Qoymayın atam olsun. Həkim, valla evimizi satdığa qoymuşum. Sizə veririk. Kamilə sağaldı. Qurban oğlum, yalvarıram sizə. Qoşu yox, axı bizi çoxdan tanıyırsın. Bircə Kamilə ölməsi. Bir çoğun eşit olmasın. Kurban olum size yalvarırım. Kömeği eliyen sizin elinizdedir. Yaxşı. Çok sağ olun hekim. Buyurun, buyurun. Murat elədik. Sağ olun. Xoş yoldasın. Sağ ol. Sən gəlməsəydin ciyərimi çıxardacaqdı. Ciyərini də çıxardacaqdı, hələ boğazını da üzəcəkdi. Kimdir ki o? Sizlikdir. Əsas odur, pul çıxsın. Düzdür. Sən bizim böyük qardaşımızsan, Şahmar. Sən çıxdın, üzümüz gülür. Yaxşı. İndi köynəkçilər hara yığılır? Fazilin məkanına, 5-ci kabinet. Arxa qapısından girişi var. Elə sən 5-ci kabinetdən özləri biləcəklər ki, özümüzünküsən. Yox, hələ getmirəm. Siz xəbər göndərin, deyin ki, Zəhər Şahmarı gələcək. Oldu. Xaranın.
Sən belə qudurmusan, kim sənə ixtiyar verib ananın üstünə bağırırsan, hə? Heç utanmırsan, səni min bir zülümlə böyüdən ananın üstünə bağırırsan. Bu da sənin ona çox sağ olun. Mənə niyə deyirsən, o mənim yerinə kimi aldadıb. Mən deyib ki, ata məni öldürmək istəyir. Səs-səsimə yaxşı eləyib. Mən atamın üzünə həsrət qoyub. Onun üzünə mən atamı hindənə kimi tanımamışam. Şəbnəm, bu saat saçını doluyaram əlimə. Dedim sənə səsimi qaldırma. Hələ Tünzadə sənin o alçaq atan haqqında nə deyib, az deyib. Gərək o şərəfsiz haqqında daha çox deyidi. Tıpırım sənin atama da onun kişiliyinə də. Atam haqqında danışma. Sus, səni min bir əziyyətlə böyülən anıma atıb o şərəfsizi tutursan, bu da sənin ona minnətdarlığın. Atanın ayrı, bu da onun yaxşılığı. Səni o şərəfsiz atan atıb bildin anon yox. O at olsaydı, səni körpə qızını qumara qoymazdı. Yalan danışırsan. Güya mən bilməmsin bu işlər bizi. Solmazı sən bədbəxt elədin. Güya adınla Xaqani sən düşmən eləməyəcəkdir. Kəs! Kəs səsi və həyatsız. Başından böyük qələt eləmə. Atı o istəyirsən. Dur, çıx gədanı istəyirsən. O sən, o da at ol. Qarret, dal buradan. Gedəcəm. Atam türmədən çıxsın, gedəcəm. Türmədən çıxsın? Sənin atın elə o alçaq fazildir də. Aton kişi olsaydı, deyərdim mən fazil deyiləm, şahmaram, sənin atonam. Atam? Ola bilməz. Həh, o alçaq şərəfsiz şahmardır. Arvad uşağını evsiz, eşiksiz qoyan şahmar. Sən gör ananı kimə görə yerə vurursan. Tünzalə səni aldadır, şahmar aldatmır. Kişiliyi çatmadı sənə desin ki, mən sənin atonam, sən ona lazım deyilsən. Sən ona lazım olsaydın, o deyərdi ki, mən Fazil yox, sənin atanam. Mənə demiş, atam türmədədir. Gedib itdən burtdan öyrənincə, gəl mən sənə deyib o şahmarın nə ilan olduğunu. Anamın boğazını görmüsən? Soruşmusan ona nə olub? Yox. Kim eləyib onu, hə? Sənin o Fazildi, şahmardı, nə zibildi dediyin büqüriyyət aton. Buna görə gətirmişsin onu mənim evimə. Gətirmişsin anamı bugünə qoysun. Gətirmişsin sizi bir-birimizə düşmən eləsin. Bilirsən o bura niyə gəlmişdi. Sən paketləri yuxarı çıxardığında mənə hədələdi. Boğazımdan tutub məni boğdu. Dedi içəridə nə desə, onun dediyini deyim. Yoxsa ikimizi də öldürəcək. Görürsən, budur sənin atan. Bəs bunu mənə niyə demirdin? Mən hədələmişdi. Dedi, sənə bir söz desəm, ikimizi də öldürəcək. Sən onunla olanda, o mənlə danışırdı. Yadında, sən deyirdin ki, bizim kətdə qohumlarımız yoxdur. Heç bir qohumlarımızı tanımıram. Bax, onda mənlə danışırdı telefonla. Mənə hədələyirdi. Sənin rayonda qohumun var? Yox. Mən heç qohumlarımı tanımıram ki. Atan tərəfdən heç kimi tanımırsan? Heç kəs tanımıram. Atam öləndən sonra bizi heç kim maraqlamayıb da. Anam deyir, əmim gələyimizi də əldən almaq istəyiblər. Mən körpə idim, xanım da bizi öz yanına götürmüşdü. Deməli, sən atanı görməmişsən? Görməmişəm. Amma ata-anam deyir ki, yaxşı insan olmayıb. Ona görə də onu öldürüblər. Bir dəqiqə bağışla. İndi o aton, bu da anon. Hara istəyirsən, çıx, get. Amma hünərin var. Bir də Tünzalənin üstünə bağır. Bir də bu evdə səsin çıxmasın. Alo. Hanı Baldız. Telefonu ver onu görüm. Kimdi? Allah vurmuşdu. Sən istəyir. Nə var? Nə istəyirsən? Təcili görüşməliyik. Sənə sözüm var. Sözü telefonda de. Mən sənin üzünü görmək istəmirəm. Burada desəm, oğlunu tutarlar. Telefona qulaq asan olar.
Axı sən bilmirsən Adil hansı işlərin altından çıxır. Şahmar, sənə axırıncı dəfə deyirəm. Bir də mənim oğlumun adını dilinə gətirsən, səni... Boş-boş danışma. Sən kimsən ki mənə hədələyirsən? Bir kəlmə sözümlə oğlunu atarlar içəri. Elə bilirsən, o boyda evi kitab satmaqla alıb? Sözlüdür. Əgər istəyirsən, deyəcəyim sözü eşitməsinlər. Onda ikilikdə görüşməliyik. Hara gəlim? Sən heç yana. Axşama qədər evdə kim var, hamısını göndər ora-bura. Tək ol, gələcəm. Söhbətimiz ciddidir, Baldız. Başqalarının eşitməyini istəməzsən. Ev boşalanda xəbər elə. Yaxşı. Nədir? Sənə pul vermişdim. Dediyini gedib aldın. Yox, heç imkan oldu ki. Ged al, gətir. Axşam mənə lazım olacaq. Hara çağırdı ki səni? Bura gələcək. Sən dediyimi al, gətir. Qızı da götür bir yerə apar. Hara aparım? O mənlə gedəndi ki? Bilmirəm, Tünzalə. Da orasını özün fikirləş. Gərək evdə heç kim olmasın. Zəhri birdən gələr sənə bir şey eləyər. O qələti eləyə bilməz. Qoy gəlsin, görüm nə istəyir. Sənin işi özüm görəcəm. Onun bura axırıncı gəlişi olacaq. Adil, mən səndən üzr istəməliyəm. Niyə? Kamil dayı atamın əlində öldüyünə görə. Əgər atam sağ olsaydı, yəqin ki, indi Zərin taç xaladan üzr istəmişdi. Amma hansısa əllər atamı ölümə yetələdi. Rüstəm, bunları danışmağın mənası yoxdur. Var, Adil, var. Biz ikimiz də atasız böyümüşük. Bilirəm, sən də atanı unutmamısan. Bunları niyə danışırsan? Mən bugünəcən atamın qatilini axtarmışam. Ona görə oxumuşam. Bu vəzifəyə gəlmişəm. Onu tapıb cəzalandırmaq istəmişəm. Onun həbsxanada necə zülüm çəkdiyini görmək istəmişəm. Bir neçə gün əvvəl bir polislə danışdım. Atam ölən gün o vağzalda növbədə olub. Deyir ki, biz bir nəfəri qovurduq. Arıq, hündür oğlan idi. Amma üzünü görməyiblər. Bilirsən, indiyəcən fikirləşirdim ki, daha bu axtarışdan bir şey çıxmaz. Ona görə bu ölümü təsadüfü bir ölüm hesab eləyirdim. Amma o kişinin dediyindən sonra mən yenə şübhələndim. Nə dedi? Dedi, mən hesab eləyirəm ki,
atanı o reislərin üstünə itəliyiblər. Mən bilmirəm nə deyim. Sən sus. Heç nə demə. Axırda mənim suallarıma cavab verərsən. Hə, Adil. Həmin polis dedi ki, atamın düşmənlərini axtarım. Mən də axtardım və tapdım. Atamın qatili onun əlində ölən xəstələrin birinin yaxınıdır. Mübahisə eləyiblər, dalaşıblar. O da atamı qəsdən reislərin üstünə itələyib. Rüstəm, mənim sənə deyəcəklərim var. Bəlkə o qatil... Mən o qatili gec-tez tapacam. Onu cəzalandıracam. Amma indi səndən bir söz soruşacam. Xahiş edirəm mənə düzünü de. Əgər hazırsansa, mən soruşum. Soruş. Salam, Baldız. Deyəsən, yolumu gözləyirdin. Az danış. Söz bidənən çıx get. Sözüm qapı qarşısında deyilsəydi, telefonda deyərdim. Evi boşaltdırmazdım. Gəl görüm, yenə nə kələk qurumsan. Səbnəm, mən bu evə gəlin gəlmişdim. Daş düşəydi həmin günü. Elə bilirdim, bəxtəvər olacam. O boyun sınmışın boy buxununa baxanda elə bildim, ondan yaraşıqlısı yoxdur. Boyun yerə soxmağın. Hardan biləydim, nə yuvağın quşudur. Mən də yetim qızıydım. Başım üstə ata yox, qardaş yox. Bir anam idi, bir də zəri. Necə tanış olmuşdur? Mən dükanda işləyirdim. O da gəlib gedirdi. Deyirdi, biznesmenəm. Elə də səliqəli geyinirdi ki, onun ciddi adam olduğuna inandım. Sonra da qoşulub qaçdım. Niyə qaçdın? Kim idi mənə cəhiz verən? Anam xəstə adam idi. Onun pulu hardaydı mənə toyləsin. Elə ona görə də onunla qaçdım. Getdik kəbinə. Heç toyumuz da olmadı. Biznesmen adam idi, sözünə yaxşı toyləmirdi. Bax, onun ilk yalanı da elə oydu. Mənə demişdi, biznesmenəm. Sonralar bildim ki, biznesi qumarıymış. Mən bu evdə doğulmuşam. Hə. Baxmaq istəyirəm. Olmaz.
İndi orada başqa adamlar yaşayır. Heç olmaz. Bir bahanə taparsan. Adil. Məndən heç nə gizlətməməlisən. Mən polisəm. Onsuz da hər şeyi əvvəl-axır biləcəm. Mən bilirdim. Bir gün sənə hər şey deməyin vaxtı gələcək. Bu qədər tez gözləmirdim. Amma gəldi. Soruş Rüstəm. Cavab verməyin vaxtıdır. Yaxşı. Atanı kim öldürüb? Nə? Kimin atası? Adil. Mən sənə hər şeyi danışdım ki, sən də məndən səmimi olasan. Bilirəm, Kamil dayını kimin öldürdüyünü bilirsən. Onu da bilirsən ki, Zərintaç xala mənim yanıma gəlmişdi. İşi qaldırmaq üçün yenidən ərizə verib. Axı, niyə susursan? Kimdən çəkinirsən? Bəhramdan? O ki, indi içərdədir. Mən bilirəm, anam gəlib burada nə eləyib. Mən Solmaza yalandan demişəm. Özün bilirsən, onlar bizim başımıza çox ayın arası var. Sualıma cavab vermədin. Kamil dayını Bəhram öldürüb. Dəqiq bilmirəm. Öldürüb yoxsa öldürtdürüb. Ondan şübhələnirəm. Adil, yalan deyirsən. Mən çox şey öyrənmişəm. Sənin eşitmək istədiyim də başqa şeylərdir. Kamil dayının ölümündə Bəhramın əli var? Var. Niyə mənə deməmsən? Atanın qatili ortalıqda gəzir, niyə həbs etdirməmsən? Kimdən qorxurdun? Bəhramdan? O ki, indi içərdədir. Mənim şikayətim yoxdur. Necənin şikayətim yoxdur? Başın xarab olub. O sənin atanı öldürüb. Sənsə deyirsən şikayətim yoxdur. Mən şikayət eləyə bilmərəm. Anam işi qaldırır. Xahiş edirəm, bağla. İzahat istəyirsən, gəlim yazım. Yazım ki, mən Solmazı o ailədən çəkindirmək üçün demişəm. Yalan deyirsən. Özdə bu sənin mənə danışdığın birinci yalan deyil. Mən hər şeyi yaxşı bilirəm. Sənin haqqında hər şeyi öyrənmişəm. Məni məcbur eləmə, səni həbs eləyim, Adil. Elə Rüstə. Hər şeyi bilirsən elə. Məni niyə sorub salıb durursan? Başa düşmürsən ki, sənə kömək eləmək istəyirəm. Eləmə, Rüstəm. Mənə köməyin lazım deyil. Ancaq məni həbs eləmək istəsən, qarşıma çıx. Atamın qatili yoxdur. Əl çək. Bəs deyirdin, Kristinanı xatırlamırsan. Söz üdənən, çıx get. Baldız. Yadında da oteldə sənə nə demişdim? Demişdim, Adildən artıq olanları sənin, əski olanları mənim. Gəlmişəm indi, mənim olanı verəsən. Nə istəyirsən? Bu evdə mənə aid bir əşya var. Diktafon. Adil onu mənim jurnalist dostumdan alıb. Özü də bilirsən necə alıb? Döyüb, başına silah dayayıb alıb. Kəs səsvi. Mənim oğlum sənin tayın deyil. Mən də diktafon zad nədir bilmirəm.
baldız. Məni danışmağa məcbur eləmə. Sənin oğlun bu pulları kitabxanadan qazanmayıb. Bu boyda evi, maşını hardan alıb? Rusiyada işləyib, yığıb. Rusiyada pul göydən tökülür. Sənin oğlun Nikolayın adamıdır. Nikolay kimdir? Bunu özündən soruşarsan. Dur, get diktafonu gətir. Dedim ki, mən heç bir şey bilmirəm. Diktafon zat da görməmişəm. Bax, baldız, amma mən çox şey eşitmişəm. Çox şey də bilirəm. Qohumsan deyə sənə deyirəm. El eləmə ki, gedim bunları başqasının yanında danışım. Oğlunu bura göndəriblər. Özü də Bəhramın üstünə. Bilirsən niyə? Adilin işlədiyi adamlara Bəhramın borcu olub. Onu qaytarmağa. Deyim nə borcdur? Qaçaq mal. Narkotika. Yum ağzımı! Mənim oğlum sənin tayın deyil. Mən yaxşı bilirəm sən necə şərəfsiz adamsan. Bağırma. Qarşındakı uşaq deyil. Süründürərəm sizi. Adili tutduraram, qalarsan məliyə məliyə. Mənə inanmırsan, o deyil telefon, götür zəng elə. Soruş gör, Nikolayı tanıyır yoxsa yox. Soruş gör, bu qədər pulları hardan alıb, bu kitabxana hardandır. Götür zəng elə. Zəng eləmirsən? Onda mən polisə zəng eləyərəm, onlar araşdırarlar. Sənin oğlun cinayətkardır. Yalan deyirsən. Dur, diktafonu tap gətir. Onda görərsən, mən yalan deyirəm, yoxsa düz deyirəm. Əgər mən bu evdən diktafonla çıxmasam, birbaşa gedəcəm polisə. İndi özün qərar ver. Ya oğlun, ya da diktafon. Otağına baxın. Mən də gəlim, baldız. Rüstəm, məni incitmə. Ya məni həbs elə, ya da imkan ver. Həbs eləyəcəm. Amma vaxtı gələndə, nəyə imkan verim? Qisas almaq istəyirsən? Olmaz. Qanun var. Cinayətkarlar qanun qarşısında cavab verəcəklər. Elə Kristinanı öldürəndə. Sən bilirdin ki, Kristina Bakıya gəlib. Onun Bəhramla, Fikrətdən işlədiyini də bilirdin. İndi mən bildiyimi sən də bilirsən. Onda ged bildiyin kimi elə. Məni mənasız yerə sola tutma. Adil, mən sənlə burada söhbət edirəm. Rəsmi yerdə belə söhbət olmur. Onu da çağırarsan şöbəyə. Kristinanı kim öldürüb?
Eşidirəm. Nə? Hansı xəstəxana? Bəxş, darıxma, darıxma. Darıxma, darıxma, gözəlim. Yaxşı olacaq hər şey, darıxma. Darıxma. Yaxşı olacaq hər şey. Darıxma, darıxma. Rüstəm atası ilə bağlı bəzi şeylər öyrən. Kimsə məni həmin gün görür. Evə zəng edir. Mənim qızımı qaçırdan adamlarla əlaqəlidir. Adil sizin qızınızı qaçırdı. Onu Rüstəmə yox, anana deyiblərsə, deməli şantaj eləmək istəyirlər. Anam onlara nəsə verəcək. Sən maraqla gör son vaxtlar anan kimlərlə görüşüb. Yaxşı. İstəyirsən sən də qalsın. Yerəm axşam gəlib özləri apararlar. Onu necə əbsin? Səhətim olur. Götür telefonu zəng elə Adilə. Dinən sabahdan işə başlayırıq. Onu bilirəm ki, sənin bu Adili mənim başıma bəla olacaq.